Hidroliz edən duz verib bizə. Hidrolizin birinci mərhələsində alınan duz da Y-dir. Yəni hidrolizin birinci mərhələsində alınan duz da Y-dir. Və natrium OH-la. Burada belə bir şey var. Yəni natrium əgər biz X-i tapırıqsa hidroliz eləmir. Məsələn, natrium sulfat hidroliz eləmir. Burada bizdə nə soruşur? X natrium OH-la hidroliz edən duz X-dir, natrium OH-la. Hidrolizin birinci mərhələdən alınan duz da turş duzdur. Bunu demək istəyir. Burada biz nə ola bilər? Burada olacaq natrium karbonat. Çünki natrium karbonat natrium Y-imiz natrium hidrokarbonatdır. Çünki bunun natrium hidroksидlə reaksiyasından natrium karbonat alınır. Natrium karbonatı hidroliz eləyəndə birinci mərhələsi gedir. Natrium hidrokarbonat alınır, yəni Y alınır. Birinci mərhələdə cavabımız burada olacaq D variantı.